hadisənin baş verdiyinə dair rəsmi qeydlər mövcuddur. 1971-ci il İspaniyanın Əndəlus əyalətinin Bəlməz qəsəbəsində baş verən bu hadisə ilə əlaqədar qəsəbəyə insan axını başladı. Həm maraqlı, bir az da qorxuducu olan bu hadisədən 50 il keçməsinə baxmayaraq bu gün də insanların oraya gedib oranı öz gözləri ilə görmək istəmələrinə səbəb olan şey nə idi? 23 avqust 1971-ci ilin bir yay axşamı evlərinin salonunda oturan Pereira ailəsi anidən mətbəxdən səslər gəldiyini eşittilər. Evin xanımı Maria Gomez Pereira mətbəxə yaxınlaşıb içəri baxdıqda gözlərinə inanmadı. Mariyanın ilk olaraq mətbəxdə gördüyü qara kölgə şəklində bir şey idi, amma ən ürpərcidisi eyni kölgənin mətbəx divarında öz əksini tapması oldu. İlk günlərdə bir o qədər də önəmsənməyən divardakı gölgə şəklindəki bu ləkə ailənin ləkəni bir az incələməsindən sonra əslində divardakı ləkənin adi bir iz deyil, insan üzünün təsviri olduğu ortaya çıxdı. Dəfələrlə ləkəni divardan silməyə çalışsalar da heç bir şey alınmadı və sonda divarı yenidən təmir etmək qərarına gəldilər. Divar yenidən təmir olundu. Təmirdən sonra rahatlaşan ailə sadəcə 1 həftədən sonra eyni ləkələrin yenidən eyni yerdə əmələ gəldiyini gördülər. Həm də bu səfər daha aydın, daha cəlbedici şəkildə. Evin xanımı Maria, həyat yoldaşı خوانo və oğlu Migueli çağıraraq yeni meydana gələn ləkəni onlara göstərdi. Oğul Miguel ləkənin aydın kişi şəkli olduğunu ifadə etdi. Ailə dəhşətli qorxu içində idi. Ərtəsi gün başlarına gələn hadisəni qonşularına və qəsəbə sakinlərinə danışdılar. Əlamətlər hadisəni yerində görmək üçün evə gələn qəsəbə sakinləri evin mətbəxinə daxil olduqları an qorxu içində divarda kişi şəklinin görsəndiyini təsdiq etdilər. Bu vəziyyətdən çıxış yolu tapmaq üçün ailə dövlət xüsusi xidmət orqanları ilə müraciət etdilər. Beləliklə məsələ bütün ölkədə məşhurlaşdı. Ferrer ailəsinin evi sözün əsl mənasında turistik məkana çevrildi. Ölkənin dörd bir yanından jurnalistlər, parapsixoloqlar, paranormal hadisə araşdırmacıları eyni zamanda mülki insanlar da bu hadisəni yerində görmək üçün Belmez qəsəbəsinə gəldilər. Gördükləri bu anormal mənzərə qarşısında dəhşətə qapılan şəxslər bunun nə olduğuna heç bir anlama verə bilmirdilər. Bu qorxunc mənzərə qarşısında çaşbaş qalan ailə izlərin olduğu yeri sökmək fikrinə düşdülər. Ancaq dövlət rəsmiləri buna icazə verməyərək o bölməni çıxardılar və incələnməsi üçün laboratoriyaya apardılar. Eyni zamanda evdə başqa araşdırmalar da davam etdirilirdi. Nəticədə şok edən bir kəşf tapıldı. Evin alt qismində 1300-cü illərə aid insan skeletləri skletlər çıxarılaraq başqa bir yerdə basdırıldı. Ev təmir olundu və çalışmalar sonlandırıldı. Qeyd edək ki, incələnməsi üçün laboratoriyaya aparılan izlərin olduğu bölm, incələndikdən sonra çıxan nəticəyə görə meydana gələn izlərdə heç bir kimyəvi qatqıdan istifadə edilmədiyi, izlərin bilinməyən bir səbəbdən ortaya çıxdığı təsdiqləndi qısa zaman sonra eyni ssenari təkrarlanır, üzlər yenidən meydana çıxırdı. Bu səfər üzlər daha aydın, bir az da cavanlaşmış formada. Hadisə şahidlərinin ifadələrinə görə bu dəfəki şəkillərdəki üzlər yumşalmış, təbəssüm edər dərəcəsinə görsənməkdə idi. Bu dəyişikliyi həm Alman araşdırmacısı Hans Bender, həm də digər araşdırmacılar təsdiqlədilər. Şahidlərin dediklərinə görə, rəsmlərdəki üz ifadələri sanki onlara baxan insanlara görə dəyişilirdi. İddialara görə, rəsmlər onlara baxanların hisslərini özündə cəmləyib, bəzilərinə əsəbi, bəzilərinə gülümseyər üzəsinə baxırdılar. Nədənsə Evinoğlu Miguelə düşman kimi əsəbi şəkildə baxırlarmış. Səbəb kimi isə Miguelin onları çəkiclə parçalaması göstərilirdi. Xanım Mariaya isə üzgün bir ifadə ilə sanki səbəb olduqları narahatçılığa görə üzr istəyirlərmişcəsinə baxırlarmış. Hans Benderin araşdırma qrupu işlər bir az da genişləndirərək evin mətbəxini pəncərləri və qapıları möhürləyib Evın ətrafına 24 saat nəzarət edəcək polislər yerləşdirərək evi 3 ay boyunca bağlı saxladı. 3-cü ayın sonunda möhürlənmiş qapılar açılaraq otağa girən Bender 3 ay əvvəl təmir etdikləri divarda yenidən üzlərin meydana gəldiyini gördü. O vaxt Bender yeni bir hadisənin şahidi oldu. Benderin ifadəsinə görə, mətbəxdə şəkilləri incələyən zaman arxadan sanki bir əlin onun boyun nahiyəsinə toxunduğunu hiss etmiş, çönüb geriyə baxdıqda sanki qara bir kölgənin yoxa çıxdığının şahidi olmuşdu. Eyni hadisə Benderin başına bir dəyil, nə az nə çox 4 dəfə gəlmişdi. Yorulmadan araşdırmalarına davam edən Bender, müxtəlif üsullardan da istifadə etməsinə baxmayaraq, heç bir nəticə əldə etmədi. Bender bu hadisəni 20-ci əsrin ən önəmli açıqlanmayan paranormal hadisəsi elan edərək işini yekunlaşdırdı. Bu hadisə ilə əlaqədar bir çox versiyalar ortaya atıldı. Versiyalardan birinə görə bu üzlərin Mariyanın duyğu və düşüncələrinin əksi olduğu iddia edildi. 2004-cü ildə Mariya 85 yaşında vəfat etdi. Onun ölümü ilə bərabər ləkələrin artıq görsənməyəcəyi deyilənə də əksinə ləkələrdəki şəkillər daha da bariz şəkildə meydana gəldi. Çalışmamızın əvvəlində qeyd etdiyimiz kimi, günümüzdə də bu hadisənin sirri məhsul olaraq qalmaqdadır.